Daxili İşlər Nazirliyi Bakıda bəbəxanada qadına qarşı zorakılıq edən polis əməkdaşı ilə bağlı məsələni araşdırır. Hadisə fevralın 12-si saat 16 radələrində Yasamal rayonu Şixəli Qurbanov küçəsində yerləşən bərbərxanaların birində baş verib. Məlumata görə, Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinin sahə müvəkkili Qubadov Cəmal Qubadoğlu bərbərxanaya daxil olaraq qeydiyyatçı işləyən qadına maska taxmadığına görə cərimə yazacağını bildirib. Vətəndaş isə maska taxdığını bildirərək buna etiraz edib. Daha sonra isə sahə müvəkkili bərbərxanada həmin qadına qarşı fiziki təzyiq edərək onu itələyib. Ardınca isə polis əməkdaşı Cəmal Qubadov həmin xanımı polis bölməsinə aparıb və ona cərimə protokolu yazıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, məsələ ilə bağlı müvafiq araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq hadisəyə hüquqi qiymət veriləcək.